Salam əziz dostlar. 12 avqust 2023-cü il. Sizi salamlayıram Salyan rayonu ərazisindən. Biraz uzun danışacağam. Amma maraqlı söhbətdir. Bir də xahiş edəcəm ki, mümkündürsə həmçinin bu videonun mətnini də oxuyun. Yəni orijinal və səhvsiz sözlər orada olur, orada yazılır. Deməli, Salyan rayonu ərazisində görürsünüz ki, əlamətdar bir şey görünmür ətrafda. Yerli cəmat buranı tanıyar, bura Qırxçırıq ərazisi adlanır. Mən bura niyə gəlmişəm? Deməli, tarix ərazisində, tarix elmində bir neçə şəhər var ki, onların yeri hələ də dəqiq məlum deyil. Və yaxud da axtarılır, təxmin edilir hardadır. Onlardan da biri Mahmudabad şəhəridir. Mahmudabad şəhəri, deməli, Mahmud Qazan xan, Elxani xanı Mahmud Qazan xan İslamı qəbul edəndən sonra fikirləşdi ki, bir neçə məqsəd üçün, səbəbi ödəmək üçün şəhər tiksin, şəhər qərar versin, qərar aldı ki, tiksin. Əlbəttə ki, adı nə olacaqdır? Mahmudabad şəhəri. Deməli, bu şəhər hara tikilməli idi? Əgər tarix Şeyx Üveys əlyazmasını oxusaz, kitabəsini oxusaz, deməli, bu Özbək xanları, Qızıl Orda xanları haqqındadır. Həmin kitabəni oxusaz, orada bir çox sübut var. Bax, birinci sübut olaraq, yerli cəmat bura Mahmudabad şəhəridir. Mahmudabad deyir və yaxud da Mahmudabad yeridir. Kəndin arxasıdır bura, Suxanlı kəndidir qabaqda. Yerli cəmat bura Mahmudabad deyir. İkinci sübut bura Qırxçıraq adlanır. Qəsəbə olaraq Qırxçıraq qəsəbəsinin adındadır. Və niyə Qırxçıraq? Çünki çoxlu miqdarda ərazidən saxsı qabların qalıqları, təndir, qəbir, çoxlu miqdar məişət əşyalar tapılıb yerdən. Qazılmayıb, ərazidə araşdırım aparılmayıb mən bilən və fikir versəz, mən ətraf ərazidən biraz hündürdəyəm. Kamerada yaxşı görünmür. Ətraf ərazidən biraz hündürdəyəm. Başqa sübut, bəzi alimlər deyirlər ki, Salyan və Mahmudabad şəhəri eyni yerdir. Yox. Çünki tarix Şeyx Üveysdə Qoştəsf adı keçir. Fars mənşəli bir sözdür. Və Kürün cənubunda Qoştəsf, Kürün şimalında Mahmudabad şəhəri adlanır. Dolayısıyla bunlar eyni yer deyil. Başqa bir sübut, qaydaq yenə Qazanxana, Mahmud Qazanxana qaydaq. Başqa bir sübut o idi ki, niyə məhz burada, niyə Kürün şimalında? Əgər əlyazmaya fikir versəz, görərsiniz ki, hər iki dövlət üçün, Qızıl Orda və Əlixanlılar üçün Kür strateji yeri idi. Kürü kesmə problemi idi. Qoşuna Kürü kesmə problemi idi. Yəni, tez kesmə, belə deyim. Kesmə o qədər problem deyil, amma tez kesmə problemi idi. Ona görə də lazım idi ki, Kürün şimalında qala tikilsin, qarnizon tikilsin, böyük bir ordunu saxlanmaq üçün. Necə ki, Dərbənd var. Əgər Dərbənd səndədirsə, deməli, Cənubi Qafqazın qapısı səndədir. Həmçinin elə bir şəhər lazım idi. Dövrünün strateji Dərbəndi, dövrünün Dərbəndi, yəni Mahmudabad. Ona görə də Salyanı bərpa eləmək variant deyildi. Niyə görə? Çünki, yenə deyirəm, o vaxt ki, adı Qoştəs idi. Variant deyilir, çünki Manqollar Manqol istilasından, Manqol dağıntılarından çox müddət keçməmişdi və şəhər bərpa olunmamışdı. Həmçinin Kürün cənubunda idi. Orada olsa belə, yəni Kürü keçməyə vaxt gedərdi. Ona görə də Mahmud xan qərar verdi ki, Kürün şimalında olsun. Şəhər tikdilər. Deyərsiniz ki, bəs əgər şəhər tikibsə, bura niyə düzənli idi? Bəli. Eyni şəkildə mən də qarşılığı sual verirəm ki, bəs Noyon Nur, 70 gülün şəhəri, Manqulların tikdiyi 70 gülün şəhəri, hanı on qala divarları? Əlbəttə ki, var, olub, amma böyük ehtimalı çiğ kərpizdən olub. Bəli, digər qalıqlar tapılır, yəni digər məşət əşyaları tapılır, amma gəl ki, ev qalıqları, bina, qalanın qalıqları tapılıb. Yəni, yeri cəmaq deyir ki, vaxta kəndi bura əkin ərazisi olmamışdan qabaq, burada çoxlu miqdarda ev divarının qalıqları, qala divarları, yəni böyük, iri, enli divarlar tapılırdı. Sonradan Elxanilərin zəifləməsindən sonra bəs tez-tez Qızıl Orda
özbəklər də belə deyim, özbəklər bura hücum eləməyə başladı və artıq şəhəri müdafiə eləyə bilməyəcək hala gəldi dövlət. Ona görə də şəhər boşalmağa başladı. Yəni şəhər inkişaf dövrünün çox da uzun olmadı. Şəhərin inkişafı və yaxud əbədilik çox uzun olmadı. Ona görə də cəmaat, əhali məcbur oldu ki, harasa bir hücum mövqeyinə, müdafiə mövqeyinə keçsin. Hara keçmək lazım idi? Əlbəttə ki, müdafiə mövqeyi üçün çay keçmək lazım idi. Çünki bir yaxud dediyim kimi, özbək qoşunları çayı keçmək problemi idi. Ona görə çayı cənuba keçmək lazım idi. Hara? Salların yanaldığı yerə, Salyan şəhərinə. Baxın, sel yuyan yox, sakalların da yanaldığı yox. Sadəcə, salların yanaldığı yer. Yəni, şəhərin adı oradan götürülür. Dolayısıyla, Mahmudabadın tənəzzülü Salyan şəhərinin inkişafına səbəb oldu. Salyan şəhəri özünü bərpa elədi. Beləcə, Mahmudabad tarixi sərnaməsinin vaxtı bitdi. Çox danışdım, üzr istəyirəm. Qeyd edim ki, mənim müstəqil tədqiqatçıyam və mənim fikrim və yaxud da fərziyyəm elmi sübutsuz, yəni nə də olsa elmi sübut o qədər güclü deyil, belə deyim. Tarix Şeyx Hüveysdə çox şey yazılıb, çox sübutlar göstərilib. Hani, təhlil olunsa, Mahmudabad şəhərin yeri bura olduğu məlum olar. Belə, özü yaxşı baxın, Salyandan xoş gəlmişsiniz.